Gəncədə Heydər Əliyev Park kompleksinin yaxınlığında olan kurqanlar təhlükə altındadır. Səbəb həmin əraziyə yaxın yerdə aparılan tikinti işləridir. Məsələni millət vəkili Naqif Həmzəyev gündəmə gətirib. Yaşı 3 eradan çox olan abidələrin aqibəti necə olacaq? Əməkdaşlarımız mövzunu araşdırıb. Gəncə şəhərində kurqan ərazilərində təəssüflər olsun ki, tikinti işləri həyata keçirilir. Millət vəkili Naqif Həmzəyev 3350 tarixə malik bu maddi mədəniyyət abidələrinin aqibətindən narahatdır. Qeyd edib ki, kurqanların dağıdılmaq təhlükəsini göz ardı etmək olmaz. Təhlükəni yaradan əsas səbəb abidələrə yaxın ərazidə inşa edilən fərdi həyət evləridir. Xahiş edirəm, mümkünsə həmin bu əraziləri ya qoruğu ərazisi elan edək və yaxud da Heydər Əliyev Park kompleksinin ərazisinə birləşdirə bilək. Xüsusilə də Gəncə şəhərində Elmlər Akademiyasının Gəncə bölməsinin olması mən düşünürəm ki, burdakı növbəti tədqiqat işlərinin və arxeoloji qazıntıların aparılmasını həyata keçirə bilər. Parkın və yaxın ərazidə ümumilikdə 7 kurqanın olduğu görünür. Onlardan kompleksin ərazisində olan 4-ündə vaxtı ilə qazıntı işləri aparılıb. Ekspedisiya qrupu zəngin arxeoloji materiallar əldə edib. Nümunələr son Tunç ilk dəmir dövrü Xocalı Gədəbəy daşıyıcılarına aiddir. Tapıntılar vaxtı ilə qarətə məruz qalan kurqanların zamanında daha zəngin olduğundan xəbər verir. Onu da qeyd edim ki, ərazidə apardığımız arxeoloji kəşfiyyat işləri zamanı qeyd olunan ərazidə Heydər Əliyev Park kompleksindən xarici dairəvi yola qədər olan hissədə, İpək yolu adlanan əraziyə qədər olan hissədə onlarla kurqan qeydə alınmışdır. Lakin qeyd etdiyim kimi biz həmin ərazidə aparılan tədqiqatlar zamanı yalnız hələlik 7 ədəd kurqanı arxeoloji tədqiqata cəlb edərək qazıntı işlərini tamamlamışıq. Gəncə Şəhər Bələdiyyəsindən verilən məlumata görə tikililər 2018-ci ilə qədər tikilən evlərdir. Ərazi bələdiyyə torpağı deyil, dövlət mülkiyyətindədir. Burada evlər icazə sənədi olmadan inşa edilib. Mədəniyyət Nazirliyinin yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətindən bildirildi ki, həmin ərazidə daşınmaz tarix mədəniyyət abidələrinin reyestrinə daxil olan hər hansı abidə mövcud deyil. Səslənən fikirlə əlaqədar qurumun Gəncə Regional İdarəsinin əməkdaşları əraziyə baxış keçirəcək. Arxeoloji əlamət daşıyan hər hansı obyekt müəyyən edilərsə, lazımi tədbirlər görüləcək. Mədinə Niknecat, Rüfət Bayramov, Mələk İnqilablı, Məhəmməd Hacızadə, ATV Xəbər.